Azərbaycan Respublikası ərazisində uğurluq və quldurluq əməli törətməkdə şübhəli bilinən Azərbaycan vətəndaşları Lamin Vəliyev və Yusuf Əliyevin barəsində beynəlxalq axtarış elan edilib. Cinayət məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunmaları üçün onların tutulması istiqamətində əməliyyat axtarış tədbirlərinə başlanılıb. Baş prokurorluğun vəsadətləri əsasında Polşa Respublikası və Rusiya Federasiyası tərəfindən müvafiq olaraq ekstradisiya haqqında Avropa Konvensiyasının və müvafiq əlavə protokollarının, həmçinin mülki ailə və cinayət işləri üzrə hüquqi yardım və hüquqi münasibətlər haqqında 22.01.1993 tarixli konvensiyanın tələblərinə uyğun olaraq Azərbaycan Respublikası vətəndaşları Yusif Əliyev və Lamin Vəliyevin saxlanılaraq Azərbaycana ekstradisiyası haqqında qərar qəbul olunub. Lamin Vəliyev və Yusif Əliyev mayın 25-də Ədliyyə Nazirliyinin penitensiyar xidmətinin xüsusi konvoyunun müşayiəti ilə Azərbaycana gətirilib.